Hazır. Ona gel kremaç. Maşallah dolu çıkan. Ana üniversitet kafeteryası. Bu hanımefendi bloklama. Ana şu kütüphane buladım. Abi spor sektör. Hasta kütüphane. Hazır biz mi abi? Binoya kiramız. İkinci kavata. İkinci kavata. Bir stadyon. Hoş, bana. Üniversite kütüphanesi. Yazıp koyuşuyor. Daha soğuk var. Library. Mana eshigini ochib kirib ketdik. Yaxshi. Stollar ham qo'yib qo'yishgan. Mana bu narsa kutubxonadan joylaydigan moslama. Shu yerdan joy olib elektron joy olish orqali joy bron qilinglar. Mana bu yer kofe tasdiqlanadigan xona. Bir yol demeyen abur hakkını blok kullanan. Hazır. Üçüncü kapıya çıkış gerek. Ana lift giyen çıktık. Üçüncü kapat. Gittik. Ana kütüphane giyem geldi dedik. Neyse kütüphane giyem geldi dedik. Gəm gəldik. Şunca kitablar var. Nami yazıq qoydum. Həmə kitablar var bir yerdə. Ləkin cüda köp kitablar mənə. Hazır bu, buna qə binadan üçda var. Hazır mən birinci sürüb mən. Həmə kitablar, turudan var. Hər xil kitablar. Bir yerdə dərs qılış üçün stol sullar var. Kecə bəs mənə kompüterlərim var, həməz. Zor. Xoş. Hazır ikinci sal gəkirəmiz. Yürüyəm kitablar var. İngilizcə, xitoycə, karescə, rüscə, həmə qarxanaq kitablar bilədi. Məsələn, karis dilini örgünməkçi olsanız, mənə bir yerdə kitablar var, misal üçün, mənə topik, qramatika, həməz. Hazır, nərgə, ona gəkirəmiz. Mənə, bir yerdəyəm kitablar ki, əsasən, ingilisə kitablarım var. Ana, abiyalar, ingilizce kitablar. Hamasdan var. Katta kitap, kichkina kitap. Ana, polnisti kitablar. Men sizlarga hozir bitta kitap ko'rsatmoqchiman. Juda ham katta, mana. Atlas. Mana bu kitap. Mana Faydon Atlas kitobi ekan. Juda katta kitap. Mana bu tarafda ham dars qilish uchun imkoniyatlar bor, sharoitlar. Bolalar dars qilishadi bu yerda. Mana